Əl-Bəqərə surəsi 27-ci hissə. Əuzu billahi minəş-şeytanir-racim. İz qala lehu rabbuhu əslim. Qala əsləmtu li rabbil aləmin. Rəbbi İbrahimə təslim ol dedikdə o aləmlərin Rəbbinə təslim oldum deyə cavab vermişdi. وَوَصَّى بِهَا إِبْرَاهِيمُ بَنِيهِ وَيَعْقُوبُ يَا بَنِيَّ إِنَّ اللَّهَ اصْطَفَى لَكُمُ الدِّينَ فَلَا تَمُوتُنَّ إِلَّا وَأَنْتُمْ مُسْلِمُونَ İbrahim və Yaqub bunu öz oğullarına vəsiyyət edib: Ey oğullarım, həqiqətən Allah sizin üçün din seçdi. Siz də ancaq müsəlman olaraq ölməlisiniz. Əm kuntum şühədə əiz hədərə Yaqub əl-məut İz qalə li bənihi mə yəbudun İz qalə li bənihi mə təbudunə min bədi qalun əbudu iləhək və iləhə bəikə İbrahimə və İsmail və İshəqə iləhən vəxidə və nəhnü ləhu muslimun Yoxsa Yaqubun ölümü yetişdikdə siz onun yanında idiniz. O, məndən sonra nəyə ibadət edəcəksiniz? Deyə oğullarımdan soruşduğu zaman, onlar, sənin Allahın və ataların, İbrahimin, İsmailin və İshaqın Allahı olan tək Allaha təslim olacağıq, dedilər. Tilkə ümmətun qad xalət. Ləhə mə kəsəbət və ləkum mə kəsəbtum. ولا تسألون عما كانوا يعملون Onlar bir cəmaət idilər ki, keçib getdilər. Onların etdikləri əməllər özlərinə, sizin etdiyiniz əməllər isə sizə aiddir. Onların əməlləri barəsində sizdən sorğu-sual olunmaz. وقالوا كونوا هودا أو نصارى تهتدوا Qul bəl millətə İbrahimə xənifə və mə kənə minəl müşrikin Doğru yolu tapmaq üçün yahudi, yaxud da xasbərəs olun, deyirlər. Sən de, biz batildən haqqa tapınan İbrahim dinindəyik, çünki o Allaha şərik qoşanlardan deyildi.